İstanbul'da keçirilən Texnofest, Aviasiya, Kosmos və Texnologiya Festivalı bir daha nümayiş etdirdi ki, dünyada Azərbaycan-Türkiyə münasibətlərinin analoğu yoxdur. Süni zeka, rəqəmsal texnologiya ilə yanaşı, qardaşlıq və həmrəli festivalına çevrilən tədbirdə Azərbaycan Prezidenti İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan çıxışlarında ölkələrimizin sarsılmaz birliyini və əbədi bərabərliyinin mühüm mesajını səsləndirdilər. Bir il öncə Texnofest festivalı Bakıda keçirilmişdir və əziz qardaşımla bərabər biz Texnofestdə iştirak etmişdik. Bugün mən buradayam. Bir daha bunu gösterir ki Türkiye ve Azerbaycan her zaman bir yerdedir. Türkiye ve Azerbaycan dost, kardeş ülkelerdir. Türkiye'ni dünyada lider devlet kimi tanıdan ve güçlendiren mühim amillerden biri ülkenin hərbi qüdrətidir. Hər il keçirilən Texnofest, Aviasiya, Kosmos və Texnologiya Festivalında nümayiş olunan müdafiə sənayesi məhsulları dünyaya Türkün gücünü, qüdrətini göstərir. Türkiyənin güclü sənayesi həm Türkiyəni gücləndirir, həm Türkiyənin müttəfiqlərini gücləndirir. Türk ordusu bugün dünya çapında ən öndə olan orduların sırasındadır. Türkiyənin savunma sənayesi bugün bütün dünya tərəfindən qəbul edilir. Son 20 ildə mühüm iqtisadi uğurlara, gələcəyin nəhəng texnoloji layihələrinə imza atan Türkiyənin istehsal etdiyi məhsullar artıq dünya brendinə çevrilib. Qızıl elma havalandı. Top satışa sunuldu. İşte qızıl elma. Hemen karşımızda duruyor. Akıncı burada. TCG Anadolu gemimiz deniz kuvvetlerine teslim edildi. Texnofest festivalı həm də ölkəsini və millətini irəliyə aparmaq üçün əzmlə çalışan gənc nəslin, gələcəyimizin nümunəvi əməkdaşlıq platformasıdır. Toplam 4 milyon lira ödül və dəstək rəqəmi ilə başlayan süreç 44 milyon lirayı buldu. Rekorların və ilklərin festivali olan Texnofest'in önümüzdəki dönəmdə başarı çıtasını daha da yukarı taşıyacağına inanıyorum. Ulu Öndər Heydər Əliyevin bir millət, iki dövlət fəlsəfəsi ilə zirvəyə yüksələn Azərbaycan-Türkiyə münasibətlərində yeni missiya, yeni hədəf, yeni konsepsiya müəyyənləşib. Bu təkcə ölkələrimizə və xalqlarımıza deyil, bütünlükdə bölgəyə, o cümlədən Türk dünyasına təhlükəsiz gələcək, inkişaf və uğurlu əməkdaşlıq vəd edir. Türkiye ve Azerbaycan bir millet, iki devlettir. Bugün biz bunu ispatlayırız. Bugün bütün bizim atalarımızın, ecdadlarımızın ruhu şattır. Çünkü Türkiye ve Azerbaycan bir yerdedir. Ve atam demişken bir millet, iki devlet, əlavə etmək istəyirəm bir yumruk. Südabə Cangirli, ASTV Xəbər.